Hər kəsə salam, hər vaxtınız xeyir əziz magistral izləyiciləri. Mən Nərmin Ağayeva bugün sizlərə qəbul səviyyəsində olan testlərdən ibarət bir sınaq hazırlamışam. Ona görə də diqqətlə izləyirik, qeydlərimizi götürürük, çünki bu tip testlər qəbulda qarşımıza çıxa bilər. İndi isə başlayaq suallara. Deməli, başlayaq indi suallarımıza. Baxırıq ki, ilk sualımız sual cümlələrinə aid sualdır. Təbii ki, bizdən choose the correct variant yazılanda biz bunu düşünə bilərik ki, hansı mövzuya aiddir. Çox vaxt tələbələr belə çətinlik çəkirlər. Amma variantlara baxdıqda artıq hansı mövzuya aid olduğunu görə bilərik. İndi baxırıq ki, cümlələrdə necə verilib sual cümləsi. Baxaq birinciyə. Deməli, which man təkdə işlənib. İndi baxarıq ki, ondan sonra gələn xəbərimiz won. Cəmdə işlənib. Deməli, mən təkdə olduğu üçün biz artıq burada won't yox, nə yaza bilərdik? Won't yaza bilərdik. Demək ki, onda birinci artıq bizdə oldu yanlış. Və həmişə yadda saxlayırıq ki, bundan sonra nə gəlirdi sual cümləsində? Birbaşa xəbər gəlirdi. Çünki bu özü mübtədadır. Mübtəda olduğu üçün özündən sonra birbaşa xəbər gələr. Və indi nə vaxt kömək sifəyə gələr, onu da qeyd edəcəm. Deməli, indi baxırıq ki, burada deyə bilər ki, which var, who-ya aid deyil, amma xeyr. Çünki bu which man artıq özü who olmuş olur. Bunu yəni yadda saxlayaq ilk öncə. Çünki məsələn biz mən adamdan danışırıqsa, deyiriksə ki, məsələn adam menedjeri görmək istəyir, deyirik ki, hansı adam görmək istəyir. Artıq bu, elə bil ki, bu mübtədadırsa, bunun əvvəlində təyinə aid olur. Məsələn, qız deyiriksə, gözəl qız deyəndə bunlar ikisi bir yerdə yenə mübtəda olur. Elə yadda saxlayaq. Deməli, bunlar da mübtəda olduğu üçün which man artıq bundan sonra köməkçi deyil gəlməz. Demişik ki, birbaşa xəbər gəlməlidir. Deməli, ikini də çıxarıq. Daha sonra baxarıq ki, üçüncüdə who gəlib, who-dan sonra wants. Təkdə olduğu üçün who, ona görə də ondan sonra tək xəbər gəlməlidir. Bu düzgündür. Deməli, üçü götürəcəyik ki, ondan sonra xəbər gəlib. Dördə baxırıq ki, dörddə which man təkdədir. Wants tək xəbər verilib, cümlənin yəni sıralaması yenə eyni qaydada gedir. Deməli, baxırıq ki, yəni tək xəbər gəlib düzgündür bu da. Necə ki, who wants işlətdik, which man da eyni qayda ilə gedər. Beşə baxırıq ki, how many men cəmdədir, want xəbər də cəmdə verilib. Deməli, bu da düzgün olar. Necə ki, deyirdik, hansı adam, burada da nə qədər adam deyirik. Yəni, how many, many təyin edir. Yəni, ona görə də bu da mübtəda rolunda olur, gedir. Və 6-ya baxırıq ki, 6-da menindən sonra do köməkçi feili gəlib. Demişik ki, köməkçi feil gəlməz. Ona görə 6-nı da çıxacağıq, cavabımız olacaq 3, 4, 5, C variantı. Və indi who-da demişdim ki, köməkçi feil gələ bilər, amma nə vaxt gələ bilərdi onu deyəcəkdik. Bu cümlə inkarda olsa, məsələn, elə bu cümləni yazın, belə qısa sizə göstərim, burada yazın, which man desək ki, istəmir görmək, soruşuruqsa ki, hansı adam istəmir? Doesn't want to see the manager. Deməli, baxırıq ki, baxın cümlə elə bil ki, sual cümləsi şəklində, amma inkarda verdi. Elə bil kim istəyir deyirdik, indi deyir ki, kim istəmir? Yəni, hansı adam istəmir? Deməli, inkarda olanda artıq biz bu inkarlığı ancaq nə ilə yarada bilərik? Köməkçi feillər vasitəsilə, yəni do, does, did. Burada da doesn't istifadə etdik və yaxud da keçmişdə olsaydı didn't istifadə edə bilərdik. Yəni, bu şəkildə düzgün olardı. Deməli, ancaq bir də baxın, doesn't və yaxud da didn't işlənir ki, ondan sonra da xəbər işlənər. Bu, özü təkdə olduğu üçün biz onunla don't işlədə bilmərik. Yəni, sual kimi veriləndə birinci who gəlirsə, ya indiki zamanda təkdə doesn't işlənər, ya da keçmişdə didn't. Yəni, ondan sonra gördüsə inkarda. Ancaq bu halda köməkçi feil işlədə bilərik. Yəni, bu who belə işləndiyinə görə çox salınır suallarda, sınaqlarda. Ona görə də diqqətli olaq ki, necə işlədə bilərik. İndi keçək ikinci suala.
Deməli, ikinci sual görürük ki, tense forms, yəni zamanlara aid sualımızdır və nə var burada? Since bağlayıcısı. Deməli, since gördüksə, əgər bunu bilək ki, belə ümumiyyətlə since çox salınan suallardan biridir. Çünki burada uzlaşma pozulur. Uzlaşma pozulduğuna görə, ona görə də yəni burada daha çox istifadə olunur. Deməli, indi since-in uzlaşması necədir? Since-dən əvvəl gələr, have, has, yəni nəyi nəzərdə tuturam burada? Present, perfect. Və burada isə gələr, past simple. Deməli, yəni keçmiş zaman olacaq since olan tərəf, əvvəlisi olur, indiki bitmiş. Biz də indi baxarıq ki, burada indikidir, həm də burada so yox, sin olmalıydı, felin üçüncü forması. Y variantını çıxarıq. Daha sonra baxırıq ki, keçmiş bitmişdi, biz demişik indiki bitmiş olmalıdır. D və C-ni də çıxarıq. Baxın, burada da həmçin have seen, yəni B-ni də çıxırıq, yanlış verilib qalır. Bir dənə A variantı, cavabımız olacaq A variantı. Yəni, since olan tərəf oldu, came back keçmişdə və əvvəldə isə haven't seen A variantı olur. Və bununla bağlı sizə bir istisna qayda da deyəcəm ki, hansı ki, since artıq biz həmişə deyirik ki, məsələn, since keçmiş sadə ilə indiki bitmiş zamanla uzlaşır, yəni uzlaşma pozulur. Buna görə tələbələr bunu həmişə belə yadda saxlayırlar və bunu bir çaşdırıcı formada da sala bilərlər test kimi. Necə ola bilər bu? Baxın, bu tip verilib cümləmiz, yəni bu tip test qarşınıza çıxa bilər, onu da deyirəm. Yəni, əvvəldə məsələn, mən deyim ki, I said, yəni keçmiş zamandadır əvvəldə, I said, mən dedim, indi mən əvvəldə gördümsə artıq keçmişi. Baxın, bura biz veririksək necə ki, came back, keçmiş. Burada artıq verərik, hadn't seen. Deməli, yəni keçmiş olanda bu hissə keçmiş bitmiş olacaq. Ancaq və ancaq nə zaman ola bilər bu? Əvvəldə keçmiş he said, I said bu şəkildə verilir, yəni adətən. Əvvəldə verildiyi zaman artıq bu, yəni olacaq, bu şəkildə uzlaşacaq, belə deyim. Keçmiş, keçmiş bitmiş və yenə sadə keçmiş. Və adi bir iki formada verilsə isə, yəni əvvəldə heç bir şey yoxdursa, o şəkildə uzlaşır, yəni indiki bitmiş və sadə keçmişlə. İndi keçək üçüncü sualımıza. Deməli. Aha. Üçüncü sualımız preposition, yəni sözünün mövzusuna aid sualdır. İndi baxırıq ki, cümlədə, baxın, əvvəldə bunu qeyd edeyim ki, last year olsun, bundan başqa next olsun, every olsun, belə qeyd edeyim. Bu kimi zaman zərfi işlənsə, hər il, keçən il, növbəti il, bunlar işlənirsə, bunun əvvəlində sözünü istifadə edə bilmərik biz. Sadəcə deyəcəyik ki, məsələn, last year, every year, yəni heç bir sözünü işləmir. Biz ona görə A variantını və C variantını silərik. Daha sonra baxırıq ki, quarrel, mübahisə etmək deməkdir. Artıq, baxın, burada deyir ki, her neighbor, yəni qonşusu ilə mübahisə edirmiş. Demək ki, qonşusu ilə, biz də deyirik elə, ilə nə deməkdir? With deməkdir. Deməli, baxarıq ki, ikinci də with olan, baxın, from və under çıxarıq, quarrel with də işlənir. Deməli, ikinci düzgündür. Və floor mərtəbədə, hansı ki deyir ki, altıncı mərtəbədə yaşayırdı. Deməli, mərtəbə olanda floor onunla işlənir. On the floor. Yəni, cavabımız olacaq B variantı və onu da deyim ki, bu sözönülərin konkret bir, məsələn, qaydası yoxdur digər mövzular kimi. Bunu ancaq əzbərləmək lazımdır. Ona görə də kitabı açırsınız. Yəni, və burada olan bütün sözönüləri baxırsınız, əzbərləyirsiniz. Yəni, bizim kitabda hər biri var. Onları əzbərləsəniz, imtihanda da rahatlıqla işləyə bilərsiniz. İndi keçək dördüncü suala.
Deməli, dördüncü sualımız complete the sentence, yəni cümlə tamamlama mövzusuna aiddir. İndi baxarıq ki, burada, baxın, cümləmiz davam edir və burada nəyə diqqət eləməliyik? Həmişə bu bağlayıcı söz gəlir, ondan sonra bizim cümləmiz nəqli cümlədə olduğu kimi. Yəni, mübtəda plus xəbər şəklində davam etməlidir. Yəni, burada ola bilər why, when, what, fərqi yoxdur, bütün bağlayıcılar işlənə bilər. If, whether fərqi yoxdur yəni. Ondan sonra əsas odur ki, bizim burada mübtəda xəbərimiz gəlsin. Baxın, yəni köməkçi fel işlənə bilməz. Əmizar işlənə bilməz. Yəni, hamısını çıxarıq. Baxarıq ki, indi, baxın, Y variantından başlayaq. What verilib, you got a bad mark. Artıq deyə bilərik ki, what-dan sonra mübtəda gəlir, xəbər də gəlir. Amma indi burada diqqət etməliyik ki, cümlədə əgər what varsa, nə? Və daha sonra da yəni nə sualına cavab verən isim işlənə bilməz. Yəni, məsələn, biz deyərdik ki, orada dünən sən nə aldın? Dünən sən nə pis qiymət aldın deyə bilmərik. Yəni, artıq elə bad mark sualına cavab verən elə what-dur burada, nə sualına cavab verir. Ona görə də ikisini də bir cümlədə iştirak, yəni istifadə edə bilmərik. Ona görə Y variantını çıxarıq. D variantına baxarıq ki, Y-dan sonra mübtəda xəbər gəlib yenə. Amma həmişə bunu deyim ki, testlərdə bu şəkildə verirlər qarışıqlıq yaratmaq üçün. Amma biz diqqətli olmalıyıq, qeydimizi götürürük, yəni heç bir çətinlik çəkməyəcəyik sonra. Deməli, why olanda həmişə cümlənin sonuna baxın. Why plus for işlənməz. Why özü bərabərdir what for-a. Yəni, cümlənin sonunda for olanda əvvəldə why yox, what olmalıdır. Ona görə də for varsa bunu da çıxarıq, çünki why özü niyə deməkdir, what for isə nə üçün? Yəni, özləri ikisi sinonimdir. Deməli, what markdan sonra, baxın, burada did işlənib mübtədadan əvvəl. Ona görə C-ni də çıxarıq, dedik köməkçi fel işlənə bilməz. Daha sonra baxırıq ki, why-dan sonra did işlənib, yəni köməkçi fel B-ni də çıxarıq. A variantına baxırıq ki, why-dan sonra mübtəda, daha sonra xəbər işlənib, yəni bu düzgündür. Və görürük ki, cümlənin axırında da for yoxdur, cümlə düzgün cümlədir. Yəni cavabımız oldu A variantı. İndi keçək digər suala. Deməli, bu sualımız isə, yəni variantlardan da göründüyü kimi, bu mübtəda xəbər uzlaşmasına aiddir. Yəni, təkcə bunlara ayırmaq. Deməli, indi baxırıq ki, birinci cümlədə, baxırıq ki, burada, baxın, burada people sözünü görür, xəbər də burada reduce təkdədir. Yəni, görüb de, fikirləşməyin ki, people varsa cəm xəbər olmalıdır. Xeyr, cümlənin əvvəlində nə deyir? Başqa insanlar üçün yaxşı nəsə etmək, doing. Yəni, bu məsdər şəklində verilib. Məsdər şəklində verildiyi zaman bu ancaq tək xəbərlə işlənər. Yəni, bu da düzgündür. Həmişə, yəni cümlədə əvvələ də diqqət edin ki, əvvəl nədir? Yəni, people-u görüb bu qədər sözü boş keçməyin ki, bu, yəni, yox, people var, cəmdə olmalıdır. Xeyr, əvvələ də baxmalıyıq biz ki, ümumi nədir? Həm tərcümə, həm də yəni, görə bilər ki, başda elə xəbərdirsə, bu elə demək ki, ümumilikdə birləşmə şəklində gedir ki, məsələn, başqa insanlara yaxşılıq etmək. Cavab oldu, yəni, birincini düz götürdük. Daha sonra, baxırıq ki, ikincidə 5 years are. Bu indi, baxırıq ki, düzgündümü? Xeyr, təbii ki, deyə bilərsiniz ki, 5 years 5 ildir və years cəmdədir. Niyə axı biz bunu düzgün götürməyək? Təbii ki, bunun bir istisnası var ki, istisna dediyim sadəcə bu belə bir qaydadır. Məsələn, biz deyirik ki, 5 il. Yazanda ingilis dilində rəqəmlərin qarşısında təbii ki, cəmdə işlədilir isim. Amma məsələn, biz indi 5 il dedikdə 5 illər demirik axı, 5 il deyirik. Yəni, baxın, il cəmlənmədi burada. Necə ki, məsələn, biz deyə bilərik ki, 30 degrees. Bu da nə olur? 30 dərəcə. Yəni, burada da 30 dərəcələr demirik, yəni, baxın, burada da xəbər təkdə olacaq. Və yaxud da ola bilər ki, məsələn, deyək ki, $5.
5 dolar. Deməli 5 dollar da deyəndə artıq yəni baxın S var. Amma yəni biz yenə də elə demirik axı. Ona görə də bunları cəm kimi götürmürük. Xəbər olmalıdır tək də. Yəni bunları da yadda saxlayın. Deməli 2 yanlışdır. 3-ə baxırıq ki, 3-də həmişə cümlədə ən birinci söz önü hansıdırsa onu tapırıq və ondan əvvəlki sözlə uzlaşdırırıq. Söz önümüz of-dur. Deməli, bu sözlə uzlaşacaq xəbər. Baxarıq ki, members cəmdədir. Cəmdədirsə burada is yox, are olardı. Ona görə də 3-ü çıxırıq. Cümlədə ola bilər ki, 3 dənə söz önü olsun. Məsələn, burdan sonra da yenə başqa bir söz önü. Biz həmişə ən birinci hansıdırsa ən başda. Onu tapırıq, ondan əvvəl işlənən isimlə xəbəri uzlaşdırırıq. Daha sonra 4-də baxaq. 4-də deməli, baxırıq ki, which-dən əvvəl trousers gəlib. Yəni, cəmdə olan isim və digər tərəfdə də don't işlənib, düzgündür. Yəni, cəmdə olduğu üçün trousers, biz də onunla don't uzlaşdırmışıq. Bəli, bu düzgündür. Yəni, cavabımız olacaq 1-4 C variantı. Keçək digərinə. Aha. Deməli, bu tip testdə ən çox elə pronouna aid, belə deyim ki, yəni düşən testlərdən biridir. Deməli, burada nəyə diqqət eləyirik? Həmişə pronounda, yəni relative pronounda nöqtədən əvvəl və sonra nəyin gəlməsinə diqqət eləyirik. Deməli, nöqtədən əvvəl şəxsimiz gəlib, the woman. Və sonra nə gəlib? I mübtəda, so da xəbər gəlib. İndi biz qayda ilə, deməli, əvvəlində şəxs, sonrasında mübtəda plus xəbər gələrsə, qayda ilə, deməli, whom istifadə edirik. Bundan sonra mübtəda xəbər gələr. Deməli, biz biri düzgün götürərik. İndi belə bir qayda bildik və bunu nə əvəz edə bilər? Əgər cümlədə, yəni nöqtədən sonra mübtəda plus xəbər varsa, ondan sonra həmçinin whom-u əvəz eləyə bilər who, daha sonra əvəz eləyə bilər that, və həmçinin mübtəda xəbər varsa, yenə də baxın dönə-dönə deyirəm ki, mübtəda xəbər varsa, bir də nöqtələr, yəni bu boşluğu istifadə edə bilərik. Deməli, bu istifadə olunacaq boşluq və that. Buz olmaz özündən sonra isim gəlir, which də həmçinin cansızlarla işlənər. Deməli, cavabımız olur 1, 2, 3, 5, yəni 4 dənədir. Bizdən də how many soruşur və 4 olduğu üçün ona görə B variantı olur. Və həmçinin how many neçə variant düzgündür soruşanda, baxın, burada belə görəndə elə bilərsiniz ki, təkcə 4-ü götürürük və yaxud da 2-ni, yəni onu diqqətli olun. İmtihanda yəni belə şeylərə diqqət etməliyik ki, saya əsasən götürürük. Və yenə də xatırladıram ki, nöqtədən sonra mübtəda plus xəbər varsa, bu 4-ü də işlənə bilər. Whom, who, that və bir də boşluq. Keçək indi digər cümləmizə. Cümləmiz deyim, yəni testə keçirik. Aha. Deməli. Baxırıq ki, 7-ci sualda negative sentence, yəni inkar cümlələrini soruşur. İnkar cümlələri də ən çox elə çətinlik çəkilən mövzulardan da, amma heç bir çətinliyi yoxdur. Əsas o qısa qaydalar var ki, onları bilsək rahat tapa bilərik. Deməli, indi A variantına baxırıq ki, not only but also işlənir. Baxın, bunu burada elə qeyd edim ki, not only but also inkar deyil. Yəni, bu nə deməkdir tərcüməsi? Tərcüməsi o deməkdir ki, yəni, nəinki Fuad, həmçinin onun atası da buradadır. Yəni, nəinki həmçinin bu şəkildə tərcümə olunur. Ona görə bu inkarlıq yoxdur burada. Ona görə A variantını çıxarıq. Və həmçinin, burada qeyd edim ki, bunu da, bu tip cümlələri verirlər.
Və bu tip cümlələrə bu qısa təsdiq, qısa inkar mövzusu var ki, so do I, neither do I. Bunlarda istifadə olunur və burada da yəni çox tələbə neither götürür, not gördüyünə görə. Amma xeyr, yadınızda saxlayırsınız ki, qeyd edirsiniz ki, not only, but also inkarlıq deyil, təsdiqdir. B variantına baxırıq ki, neither nor'la nə işlənib? Bank shop və burada nə yanlışdır? O yanlışdır ki, bunların isimlərin qarşısında article yoxdur. A bank or nor a shop, yəni bu şəkildə olmalıydı. Neither nor həmişə article isimlə işlənir və sayılmayan olmasa yəni bunların qarşısında article olur. Deməli, və belə deyim ki, C variantına baxırıq. Deməli, C variantında both and var. Both and hər ikisi deməkdir və hər ikisi olduğunda, yəni both and heç vaxt inkar cümləsində işlənməz. Bunu yadda saxlayırıq. Necə ki, neither nor'un əksidir both and və inkarda işlənmir. D variantında nəyə diqqət edirik? No'dan sonra any gəlir. No'dan sonra any, article, another bunlar işlənməz. Yəni, ona görə də D variantında çıxar. Yəni, qeyd edeyim ki, no plus article da olmaz. Another'ın tərkibində article olduğu üçün another da işlənməz və həmçinin də any də işlənmir. Bunları yadda saxlayırıq. Deməli, indi burada Y variantı cavabımız olacaq. Demək ki, bunları çünki oxuduq. Keçək, baxaq həmin Y variantına. Belə. Aha. Deməli, Y variantında don't be afraid. Artıq bu, heç bir, baxın, hər hansı bir səhv yoxdur. Eyni işlənib inkar cümləsində don't be, əmr cümləsi şəklində işlənib və düzgündür. Yəni, cavabımız olur Y variantı. İndi 8-ci suala baxırıq. 8-ci sual variantlardan gördüyümüz kimi bağlayıcı mövzusuna aiddir. Və baxırıq ki, bağlayıcı mövzusunda bizə 80% tərcümə lazımdır. Ona görə də sözləri yaxşı öyrənirik ki, tərcümədə çətinlik çəkməyək. Və baxırıq ki, Kate bütün suallara cavab verdi bu hissəyə qədər. Sonra deyir ki, she hadn't participated in the previous lesson. Deməli, o, əvvəlki dəstə iştirak etməmişdi. Artıq, baxın, bir ziddiyyət yaranır. Etməyib, amma cavab verib suallara. Demək ki, əvvəldə artıq cavab verdi dediyi üçün, digər tərəfdə baxmayaraq ki, dərsdə iştirak etməyib. Yəni, bir düzgündür. Because çünki deməkdir, çünki iştirak etməmişdi, bu artıq tərcüməyə düzgün gəlmir. Yəni, cavab verdi deyirik çünki. İkini çıxarıq. That's why buna görə də iştirak etməmişdi. Baxın, bu da tərcüməyə uyğun gəlmir. Dördüncü də zoq. Also, ikisi də eynidir, yəni baxmayaraq deməkdir, bunu da düzgün götürəcəyik. And isə artıq yenə tərcüməyə uyğun gəlmir və iştirak etməmişdir demirik. Və yadda saxlayırıq ki, also və so-dan sonra həmişə cümlə gələr. Yəni, mübtəda xəbər olan, baxın, mübtədası xəbəri var burada. Amma, despite və in spite of-dan sonra isə bunu yadda saxlayırıq. Bunlardan sonra gələr birləşmə. Məsələn, ing ilə işlənə bilər və yaxud da ismi birləşmə ola bilər. Məsələn, deyirik ki, in spite of her illness. Məsələn, dərsdə iştirak etməmişdi xəstəliyinə görə. Yəni, bu şəkildə olacaq. Deməli, bağlayıcı mövzusunda təbii ki, əsas bizə lazım olan gördüyünüz kimi tərcüməni tərcümə etdikdə tapa bilərik. İndi keçək digər testimizə. Digər testimiz isə passive voice, yəni məchul növə aid olan testdir. Baxaq birinci cümləyə, deməli, baxırıq ki, were var, about düzgün işlənib. İndi nəyə diqqət edirik? Cümlənin sonunda expensive var. Expensive bahalı deməkdir və yadda saxlayırıq ki, sifət və yaxud da zərf və həmçinin mine, yours, yəni bunlar hansı ki, sərbəst yerli əvəzliyində olanlar, yəni ikisini qeyd edirəm, bunları gördüksə axırda bu məchul növ deyil.
Deməli, biri çıxacaq. Çünki artıq bu sifətlə işlənib. İkinciyə baxırıq ki, is situated işlənib. Bu düzgün görünə bilər. Amma yanlışdır nəyə görə? Çünki to be ifadələrdə hansı ki to be situated yerləşmək deməkdir. Və bu, belə deyim də, məsələn deyirsək ki, şəhər sahildə yerləşir və biz burada kimisə tərəfindən yerləşdirilir demir yaxı. Sadəcə yerləşir, yəni məhsulluq yoxdur. Buna görə də to be-li ifadələri həmişə yaxşı öyrənin ki, biləsiniz ki, to be-li ifadələr məhsul növ deyil. İfadələr. Deməli, bunu da belə qeyd eləyək ki, məhsul deyil. Aha, sonra baxırıq ki, burada was gəlib, fe'lin üçüncü forması işlənib, by ilə verilib. Bu düzgündür, yəni üçdə heç bir səhvlik yoxdur. Dördə baxırıq, dörddə. Deməli, baxırıq ki, where is the picture painted by Tom? Baxın, burada Tom tərəfindən çəkilən şəkil haradadır deyir. Deməli, where var, haradadır, where is the picture? Artıq cümlə bura qədər gəlir. Sonra deyir ki, hansı şəkil? Tom tərəfindən dünən çəkilən. Bu artıq bizim dildə belə əlaqələndirsək, yəni bir növ feli sifət olur. Feli sifət olduqda çəkilən kimi tərcüm olunur və bu çəkildi deyil. Artıq feli sifət məhsul növ sayılmır. Baxın, əgər bu where olmasaydı, is the picture painted olsaydı, olardı ki, Tom tərəfindən şəkil çəkilib. Yəni, bax, şəkil çəkildi, məsələn, bu şəkildə olur. Yəni, ona görə də artıq yəni, ayrı olsaydı, çəkildi dediyimiz zaman düz olardı. Amma haradadır deyirsə şəkil, bu buna aid deyil. Dördü çıxarıq. Beşdə baxırıq ki, deməli, are these trousers ironed by Jessica? Baxın, are işlənib. Artıq isim olur these trousers, ironed da fail düzgündür. Əgər burada are this-dən sonra, məsələn, are this the trousers. Bu şəkildə olsaydı, the article olsaydı, bu yanlış olardı. Yəni, bunu yadda saxlayaq ki, həmişə bu işarə əvəzliklərindən sonra the article gələrsə, bu məhsul deyil. Və article yoxdur orada, düzgün deyişi bu şalvarlar Jessica tərəfindən ütülənir. Yəni, bu düzgündür. Deməli, Z artiklı olsa fikir verir ki, məhsul növdə olmayacaq. Bu qaydaları diqqətlə yazırıq, öyrənirik ki, yəni hansılar məhsul növ sayılmaz. Bu şəkildə biz rahat tapa bilərik. Həmsinin də burada böyük bir qeyd də deyə bilərim ki, başqa bir məhsul sayılmaz da. Məsələn, is there, are there və yaxud da indi keçmişdə də was verb bu şəkildə. Yəni, there is there ifadələri. Bunlar məhsul növ deyil. Bunlar da yadda saxlayaq. Cümlə belə başlasa, məhsul növdə saymayacaq onları. Keçək. Burada deməli cavabımızı demədik. 3-5-di cavab. Və 3-5-di burada 5 olmalıdır bu. Y variantı olacaq. Yəni, variantlar düşəndə səhvlik olub, amma yəni cavabımız 3-5-di. Biz əsas cümlələri tapırıq ki, düzgün olsun. Və sonuncu sualımıza baxırıq. 10-cu sual. Deməli, 10-cu sual qısa təsdiq, qısa inkar. Yəni, so do I, neither do I bunlara aiddir. Deməli, indi baxaq ki, cümləmiz ilk öncə həmişə bu tip testləri nəyə diqqət edir? İlk öncə cümlənin təsdiqdə və yaxud da inkarda olmasına. İkinci isə diqqət edirik cümləmiz keçmişdə deyindikidir. Yəni, hansı zamandadır? Bu ikisinə əsas diqqət edirik. Deməli, baxırıq ki, never var inkardadır. Və let var. Baxın, bu testi, yəni belə deyim, ona görə dəqiq izləyin, bilin ki, çünki bu tip testlər, yəni bu tip feillər daha doğrusu çox istifadə olunur. Bu let feilidir və yaxud da məsələn read feilidir, yəni bu kimi feillərdir ki, bunların 3 forması da, yəni zamana görə birinci, ikinci forması da, hamısı eynidir. Eyni olduğu zaman artıq yəni tələbələr çətinlik çəkir ki, bu indiki zamandır, yoxsa keçmiş zamandır və bunu necə asan tapa bilərik? Bunu o zaman asan tapa bilərik ki, let-dir, yəni
Əgər indiki zamanda olsaydı bu, necə işlənərdi? Let's işlənərdi. Yəni, my father üçüncü şəxsdədir, onunla istifadə edirəmsə, gəl burada olardı, let's. Demək ki, let's deyilsə, let'dirsə, bu keçmiş zamandadır. Çünki keçmiş zamanda artıq es şəkildisi əlavə etmirik. Deməli, keçmişdədir cümlə. İnkar olduğu üçün so olanı çıxarıq avtomatik, çünki o təsdiqə aiddir. Və indi baxırıq, keçmiş olduğu üçün köməkçi fe'l bizə nə lazım olacaq? Did. Sual inkarı didlə düzəldiyi üçün, deməli, biz artıq neither istifadə edilən də did-dən istifadə edəcəyik. Deməli, baxırıq ki, baxın, never ilə başlamaz, ümumiyyətlə, zeyni çıxarıq. Və sonra baxırıq ki, neither does verilib, dedik, indiki zamanda deyil, deyini də çıxırıq. Y variantında had ilə verilib. Had olmaz, çünki burada heç bir bitmiş də yoxdur, yəni keçmiş bitmiş ait bir şey yoxdur ki, had-dən istifadə edək. Deməli, nə qaldı? Neither did our mother. Yəni, B variantı oldu. Did-dən istifadə edəcəkdik, istifadə etdik. Həmişə burada da neither, sonra köməkçi fe'l, sonra mübtəda gəlir. Yəni, heç vaxt our mother did bu şəkildə olmaz, yəni. Bu yanlışdır. Deməli, test onu da izah elədik. Testlərimiz bu qədər idi. Bunların hər birini diqqətli şəkildə izləyib qeydlərinizi aparırsınız ki, heç bir problem qalmasın. Sonra da rastlaşanda artıq bu xüsusi halları bilmiş olduqda çox rahat işləyə biləcəksiniz. Əgər yenə əlavə bir sualınız oldusa və yaxud da hər hansı bir aydın olmayan hissə varsa, rəylərdə yaza bilərsiniz, cavablandıracağam. İzlədiyiniz üçün sağ olun, hələlik.